Alo, dəyərli Süntəb izləciləri, hər birinizi salamlayıram. Sizələ məni siyasi bloqer Orxan Ağayevdir. Bu günləri isə İlham Əliyevin qorxulu rüyasından danışacağam sizlərə. İlham Əliyev həqiqətən də 19 mart mitinqindən çox pis qorxur. Özü də lap pis. Baxın, Məhəmməd Mirzəli Fransanın Nan şəhərində şəhərin mərkəzində 6 nəfər hücum edib, onu bıçaqlayıb, boyun nahiyəsindən, belindən, boğazından, e, deməli, barmaqlarından, ondan sonra da ayaqlarından. Həqiqətən də bu vəhşilikdir. İlham Əliyev 19 mitinqi, 19 mart mitinqindən çəkinir və qorxur. Niyə görə qorxur? Çünki bloqerlər çağırış edir. Bloqerlər bu günləri həqiqətən də xalqı bir yerə toplamaq istəyir xoqun hüquqlarını bərpülməsini istəyir və bütün nə qədər Azərbaycan da etiraz eləyən var. Onların haqqlarına giran var, hamısını beydana səsləyir. Bakıda olan insanlar fəvarələr meydanında, rayonlarda olan insanlar isə icra hakimiyyətlərinin qarşısına saat 10-dan 11-ə kimi toplanın. 11-dən sonra isə mitinq başlayır. Bəli, hər kəsən öz problemi üçün gəlir ora. Ailələrimiz bu günlər acından ölür ev, evində. Çox üzr istirirəm ifadələrimə görə. Ailələr var, evlərində çörək yoxdur, evladlarının yeməyi tapa bilmirlər. Məgər bunlar yalandırmı? Bunlar hamısı həqiqətdir. Məgər İlham Əliyev bunları bilmirmi? Bilir. Özü də necə bilir. Həmmə İlham Əliyev istəyir ki, Azərbaycan xalqı belə yaşasın. Azərbaycan xalqı kasıbçılıqla yaşamalıdı. Azərbaycan xalqı evində qul, tapmamalıdı, yemək tapmamalıdı yeməyə, cırıq şalvarla gəzməlidir, yırtıq ayaqqabıda gəzməlidir. Azərbaycanda ancaq İlham Əliyev və onun aliqarları yaşaya bilərlər və onlara yaxın olan kəsdər yaşaya bilərlər. Amma biz bloqerlər deyirik ki, xeyr İlham Əliyev, sən səf fikirləşirsən, sən quldursan və Azərbaycan xalqından haqqını yeyirsən. Ona görə də cavab verməlisən xalqa da xalqı bütün respublikada azərbaycanlıları 19 mart mitinqinə çağırmışıq. Bəli, xalq öz sözünü deməlidir. Artıq özünüz də görürsünüz ki, Əliyevlər çəkinir, Əliyevlər qorxur, Əliyevlər haqqın səsindən qorxulurlar. Əliyevlər bilirlər ki, xalq əgər ayağa durarsa, onların hökumətinin sonudur. Və Azərbaycanda bəzi qüvvələr isə hansı ki Əliyevlərə ayaqda durması üçün yardım edənlər isə onlar isə qorxurlar ki, Əliyevlər hakimiyyəti itirəndən sonra bunlar nə edəcəklər? Bunlar nə yeyəcəklər? Sizə saslanıb Əliyevlərin getməsindən qorxan şəxslər qorxbun. Azərbaycan demokratik bir dövlət olacaq və hər bir Azərbaycan vətəndaşı yaşayacaq. Şəxsən mən bir bloqer kimi söz verirəm. Çünki Azərbaycana yeni təyin olunan baş nazir, parlament heç vaxt sizin haqqlarınızı yeyə bilməz. Necə bu günləri biz xalqın səsiik və xalqın sözünü deyirik, çatdırırıq xalqa və xalqın problemlərini işıqlandırırıq. Onda da elə olacaq. Bizim heç bir və səbəbi diaqnoz yoxdur. Biz Azərbaycanda insanların yaxşı yaşaması üçün mübarizə aparırıq. Biz Azərbaycanda bizim balalarımız çətinliyi görməsin deyə mübarizə aparırıq. Biz Azərbaycanda hər bir ailə yaxşı dolanışığı olması üçün, Azərbaycanda təhsil olması üçün, pensiyalar qaldırılması üçün, əmək haqqları qaldırılması üçün və Azərbaycan vətəndaşlarının tibbi sığortası olmağısı üçün və əsasən məhkəmələrin qanunla işləməsi üçün, konstitusiya hörmət qoyulması üçün biz bu günləri bu yoldayıq və ölümümüzü qabağımıza almışıq. Hətta Məhəmməd Mirzəlinin 6 nəfər bügünlər ölümcül halaqoyublar və Məhəmməd bəydə hələ də səs-soraq yoxdur. Vəziyyət ağırdır, kritikdir. Niyə? O məgər Avropada yaxşı yaşaya bilməzdi. Gedib oturardı evində və siyasətin də başını buraxardı. Deyərdi ki, mənim neyim lazım? Mənim gücəralım yaxşı keçsin. Mən bir evladım yaxşı yaşasın. Azərbaycan xalqı özünü fikirləşmirsə, mən niyə həyatımı təhlükəyə atıram? Xeyr, belə olmaz. Biz Avropada görürük Azərbaycanlıları, biz Avropada görürük Avropalıları. Necə Avropalılar yanaşırlar. Necə Avropalılar yaşayırlar. Necə Avropalılar öz milli mentalitetlərinə dəyər verirlər, öz xalqlarına dəyər verirlər. Onlara gələn turistlərə dəyər verirlər. Necə hörmət var. Amma Azərbaycanda əfsuslar olsun ki, Əliyev hakimiyyəti bunların hamısını öldürüb, bunların hamısını sıradan çıxardıb. Müxalifət liderləri, danışan müxalifət liderləri bu günləri danışmaq istəsələr də Onları İlham Əliyev ne nəsə şantaj edir, ne nəsə hələ qorxu gəlir, ne nəsə sınağa çəkir. Baxın, bunlar beləncə metod seçiblər bu Əliyevlər. Hər bir kim Azərbaycanda müxalifət lideri danışarsa, onu şantaj eləməyə məşğuldular. Və Məhəmməd Mirzəlinin özünüz də yaxşı bilirsiniz ki, ailəsini şantaj edirdilər. Onların intim videolarını paylaşdılar, hansı ki, bunlar hərlə arvadın Şəxsi yataq səhnəsinin görüntüləridir. Ancaq İlham Əliyev o qədər cilvləşib, İlham Əliyev o qədər azğınlaşib ki, bu yap rejimi o qədər hayasızlaşib ki, artıq bunlar bilirlər ki, 19 mart mitinqində nəsə olsa və bunun arxası gəlsə, Azərbaycan da yap hakimiyyəti laxlayacaq. hakimiyyəti belə deyək də artıq bitə bilər və ona görə açıq aşkar Avropanın tən ortasında, günün günorta çağında Məhəmməd Mirzəli 6 nəfər şəxs bıçaq zərbələri yetizdirilir. Bu İlham Əliyevin qorxduğundan xəbər verir. İndi gəlik Azərbaycan xalqına. Azərbaycan xalqı, bu illəri dolana bilmirsiniz. Bu illəri aranızda elə ailələr var ki, Çörəy pulu tapa bilmir, uşağına yemə yola bilmir. Məs sizin mitinginizdə bu bu mitingin şüarı: Kasıp-çusub meydana nəhlət olsun ilhama. Bu sizin şüarınızdır. Şəhid ailələri, qazi ailələri, qazilərimiz Hamınız meydanə çıxmalısınız. Çünki sizin də haqqlarınızı yiyiblər. Sizi də alqadıblar. Sizin palalarınızı günahsız yerə apardılar, şəhid elədilər. Hansı ki o torpaqları İlham Əliyev istəsəydi bir dənə şahidsiz alardı. Amma yox. Nəyə görə bunu elədi? Xalqın gözünü qorxutmaq üçün. Böyükləri Azərbaycanda yaşayan hər bir vətəndaş anlamalıdır ki, əgər bu günləri özü düşdüyü vəziyyətdən çıxa bilmirsə, sabah onun evladı ondan pis vəziyyətdə yaşayacaq və həmin evlad artıq o valideyndən nəlehət oxuyacaq. Çünki bu günləri öz uşağının haqqını tələb elə ə, bilməyən valideyn sabah öz evladına hansı vəziyyəti, ya hansı e, günü güzəramanı bağış edə bilər, ya başa sala bilər. Baxın, bu günlər Azərbaycanda uşaq pulu verilmir. Bu günlər Azərbaycanda şəhidlərimiz təqdir olunur, şəhid ailələri təqdir olunur, qazilərimiz təqdir olunur. Qazilərimizə heç bir yardım göstərilmir dövlət tərəfindən. Niyə? Bu günləri sosial, ə, deməli, insanlar sosialdan pul ala bilmirlər. Sosial fond var, adı var, özü yoxdur böyükllər hər bir kasabın boğazına giriblər, babələrinə əlləri ilə yapışdılar və boğullar. Hər bir kasabın cibinə giriblər və yap rejimi məs İlham Əliyev xalqın pullarını oğurlayır. Bəs özünüzə sual vermirsinizmi ki, buna vaxta kimi gedəcək belə? Bunun artısı 69-cu ildən bəri gəldi, dağıtdı, tökdü, Azərbaycanı bərbad elədi. 92-ci, il, 93-cü ildə də gəldi, 7 rayonu verdi, Qarabağ'a da verdi və salam şük tamam. İndi oğlu elə eləyir ki, bu ya torpaqlar alınır. İlham Əliyev. Əgər şərəfin, ləyaqətin, qeyrətin varsa, çıx izahat ver Azərbaycan xalqına hansı torpaqları sən almışsan? Hə? O torpaqlar ki bizim cəsur əskərlərimiz alıb, şəhidlərimiz alıb, hə? qəzilərimiz alıb. Amma sən nə edəmsən? Sən xəyanət törədmisən Azərbaycan xalqına qarşı, qarşı. Şuşa 38 kəndi var. Şuşanın harası bizdədir. Bir dənə Şuşa kəndidir. Qalanları hamısı ermənilərdədir. Laçın. Niyə görə Laçının 70% ermənilərdədir, 30% bizdədir? Niyə görə Kəlbəcərin 30 kəndi Zod zavodu ermənilərdə qalmalıdır? Niyə görə Zəngilanın 7 rayonu ermənilərdə qalmalıdır? Buların hesabını verə bilərsənmi? Və deyirsən ki, Qarabağ Azərbaycanıdır. Bunu sən siz də bilirsiniz ki, Qarabağ Azərbaycandır. Bəs niyə görə bu günləri Qarabağda bizim qan yatağımız, Xocalıda, Xoxəvənddə, Ağdərədə və Xankəndində Rusiya sülh məramlıları, eləcə də ermənilərin e, belə deyək də hərbi bazaları və onların əskərləri dayanır? Bəs deyirdin Qarabağı azad eləmişsən. Niyə görə bu xalq qalladırsan? Nəyə görə desinformasiyalar yayırsınız? Bəs nəyə görə bu ailələri Azərbaycan anaları ya da ataları iş tapa bilib işləyə bilmirlər Azərbaycanda? Nəyə görə Azərbaycanda bu günlər ərzaq qalxmalıdır? Nəyə görə bu dillərə ərzaq qalxırsa onunla bir yerdə əmək haqqları qalxmamalıdır? Nəyə görə Azərbaycanda bu günlər zavod, fabrik yoxdur, fəaliyyət göstərmir? Nəyə görə bu günlər məscidlərimiz bağlıdır, İlham Əliyev? Nəyə görə e, çox üzr istəyirəm -üz analarımızdan, bacılarımızdan Nəyə görə Mehriban Əliyevanın disko barları işləməlidir, faixanalar işləməlidir, amma məscidlər insanlara və mömin insanlarımızın özünə bağlı qalmalıdır. Bunun hesabatını verə bilərsənmi xalqa? Nəyə görə bu günləri Avropada pandemiya artıq bitmək üzrədir. Azərbaycanda sən hələ sərt karantin rejimində keçirsən? Nəyə görə Azərbaycanda təhsil yoxdur? Nəyə görə Azərbaycanda səhiyyə ölmüş bir vəziyyətdədir? Nəyə görə di e, direktorlar, e, deməli Şəhidlərimizi, qazilərimizi təqdir etməlidir. Həssə valideynləri təqdir etməlidir. Nəyə görə Azərbaycanda poli polis zorakılıqları var? Nəyə görə Azərbaycanda azad media yoxdur, tənqidi media yoxdur? Nəyə görə Azərbaycanda 150-dən artıq siyasi məhbus var? Nəyə görə Azərbaycanda azad söz deyən insanları şərhliyirsiniz? Nəyə görə Azərbaycanın ki jurnalisti həbs olunmalıdır? Nax İlham Əliyev, sən bunlara sual, mənim bu suallarıma cavab verə bilərsənmi? Bəs soram da deyirsən ki, insanlar niyə etiraz edirəsən? Bəs sovetçi sakinlərini gəlib o rahat yerlərindən tidercin salanda, şəhərin e, belə deyə də mərkəzində qalan insanları dağ-daşa atanda və onların bügünləri pullarını verməyəndə, onların bügünləri o evdən çıxmayan insanların evlərini başının üstündən də Bəs sən bilmirdin ki, bu xalq bir gün etiraza qalxacaq. Bir gün sənin haqqı öz haqqlarını səndən tələb eləyəcəklər. Bəs necə olur ki, sənin həyat yoldaşının ə, belə deyək də Parisin, Parisin mərkəzində Efel qülləsinin düz yanında 6 mərtəbəli villası var. Bəs bunun hesabatını niyə vermirsiniz xalqa? Niyə qərazərbaycanda Heydər Əliyev fonduna giran pulların hesabatını xalqa vermirsiniz? Yaşar fonduna giran pulların hesabatını xalqa vermirsiniz. Nə qədər xainli yerəcəksiniz Azərbaycanlılara. Ona görə də hər bir Azərbaycanlı anlamalıdır ki, bu rejim getməlidir. Bu rejim ona görə getməlidir ki, bu rejim Azərbaycanlıları sevmir, Azərbaycanı dəyillər. Bu günləri Yezidi Kürlər, dillərə Ermənilər Azərbaycanı idarə edirlər. Nəyə görə Azərbaycanda Məmməd Əmin Rəsulzadənin heykəlləri dikilmir, ancaq Heydər Əliyevin, Şamilanın anasının əndiyi süddən Əmən Heydər Əliyev Əlirzə oğlunun pisəcinin oğlunun heykəlləri dikilir Azərbaycanda bərpə oldu. A bu pisəcinin oğludur, yə. Bunun Ə, İlham Əliyev sənin baban Ermənlərin belinlik hissəliyib. Sən görmədiyin günləri görürsən bu günləri. Ona görə də Azərbaycan xalqına divan tutursan. Amma Məmmədəmədi Rəsulzadə və onun ətrafında olan insanlar həmişə həm cibləri dolub, həm gözləri toxulub. Onlar heç vaxt xalqın puluna göz dikməyiblər, amma siz acgöz olmuşsunuz. Ona görə də dilənçi kimi dilənirsiniz. Və Azərbaycan xalqı anlayın, 19 mart mitinqi sizin mitinqinizdir siz meydanlarda olmalısınız. Siz öz etirazınızı bildirməlisiniz. Mən acam, mənim evdə yemək, pulum, e, mənim evdə yeməyə yeməyim yoxdur, cibimdə pulum yoxdur. İşlə təmin eləyin, bacarırsınızsa sosial e, kömək eləsin. Və salam, budur şəhərimiz. Çömələsin İlham Əliyev. İlham Əliyev milyardları yığacaq. Məm məmurlar özləri üçün milyonlar qazanacaq. İlham Əliyevdə vurulmuş məbununları əldə edəmiyəcək. Oların deməli mülklərdən əldə edəmiyəcək. Xalqa qaytarılmayacaq. Nə edirlər səni? Ayıl Əliyev bu xalq. Ha? Sən bu xalqın sözüsən. Sənin millət vəkillərin olub dövlət şəkilləri. Hamısı sənə işləyirlər. Ölkədə azad jurnalistləri həbs edirsinizsizsiz? Çünkü hakkı diyen insanları gözünüz götürmür. Siz bilmirsiniz ki hak nedir? Siz bilmirsiniz ədalət nədir? Sizisən artıq heç bir sərhəd qalmıyıb. Siz insanları yalnız zor tətbiq etməklə onların hüquqlarını əllərindən almaqla hədəliyirsiniz. Ona görə də İlham Əliyev, sən getməlisən. Artıq yap rejimi tarixin zibilliyinə atılmalıdır. Təşəkkür edirəm. Seventev kanalını izləyin və bəyənin. Bəyənin ki, həqiqətlərdən xəbər tutasınız. Sağ olun, salamat qalın.